edirəm. Mən Gənclərin Təxminatları Dayanışma Ailəsinin sədri Xoşbəxt Seyidova. Mən elə bilirəm ki, bugündən sonra biz sizlə əməkdaşlıq edəcəyik. Bir çox gənclər kimi. Siz bizim Instagram səhifəmizdə, Facebook səhifəmizdə, eyni zamanda əgər istəyirsinizsə, gələcəkdə telefon nömrəmiz, yəni əlaqə nömrələrimizlə əlaqə saxlaya bilərsiniz. Biz sizə həm psixoloji, həm hüquqi yardım göstərə bilərik və eyni zamanda bizim gələcək layihələrimizdə siz iştirak edə bilərsiniz. Gənclərin Təxminatları Dayanışma Birliyi olaraq bir çox layihələr həyata keçiririk. Bilik gücümüzdür, bizim dünyamız. Məsələn, bunlardan bizim dünyamızı mən misal göstərə bilərəm ki, bu sağlamlığı imkanı məhdud olan gənclərimiz üçün biz kitablar çap eləmişik. Çünki onlarda elə bir fitri istedad var ki, diqqətdən kənarda saxlaya bilməz. Bizim bu kitabların nəşr edildikdən sonra onları demək olar ki, bütün Azərbaycan tanır. Onların içərisində rəssamlar, məşhur rəssamlar, bugün indi onların rəsm əsərləri bütün xaricdə, yəni sərgilərdə iştirak edir. Həmin sağlamlıq imkanı məhduddur, amma o qədər gözəl rəsm əsərləri yaradırlar. Yaradıcılıqları möhtəşəmdir. Şeirlər yazırlar, əsərlər yazırlar. Muzika ilə məşğuldur, musiki ilə məşğuldur. Bundan başqa biz İkinci Vətən müharibəsi dövründə biz milli mənəvi dəyərlərimizi bütün dünyaya çatdırdıq. Gürcüstan, Türkiyə, Avropa ölkələri ilə əlaqə saxladıq. Beynəlxalq konferanslara çağırdıq və bu konferanslar vasitəsilə dünya gənclərinə haqq səsimizi çatdırdıq ki, biz haqlı bir xalqıq. Biz heç kimin haqqını yemək istəmirik. Biz öz haqqımızı tələb edirik. Biz dəmir yumruğun ətrafında sıx birləşdik və qeyd elədik ki, biz qalib olduq. Və gələcəkdə də biz istəyirik ki, bizim xanımlarımızdan belə güclü, igid əskərlər həyata gəlsin. Bundan başqa peşələrə yiyələnən ilk dəfə səs və bugünkü bizim qonaqlarımızla Həsən müəllimlə, Fərid müəllimlə özlərini təqdim edəcəklər. Həsən müəllim bizim çox tanınmış bir pedaqoq müəllim. Fərid müəllim də məşğulluq sahəsində çox professional bir şəxsdir. Mənə elə gəlir ki, bugünkü sizin qəlbinizdə olan, ürəyinizdə olan suallara hər birisi çox ətraflı cavab verəcək. Bundan başqa da bizim beynəlxalq təcrübəli bizim təlimçimiz var.
özü İtaliyada, Fransada, Çində təlim keçibdi, trening kurslarında olub da, eyni zamanda xaricdə təhsil alıbdır. Bizim gənclər, bizim ictimai birliyin üzvləri olan gənclərimiz xaricdə bir çoxları təhsil alırlar. Və yaxud da peşə təhsili ilə məşğul olan gənclərimiz var ki, biz onlarla daim əlaqəli çalışırıq. Yəni, onların özlərinin hal-hazırda sahibkarlıqla məşğul olurlar. Çox böyük şirkətləri var. Biz onlarla qürur hissi ilə danışa bilərik, onlar haqqında. Yəni, çünki bu inkişafda olan dövlətimiz üçün biz çox inkişafda olan gənclər yetişdirmək istəyirik, vətənpərvər gənclər yetişdirmək istəyirik. Bunu biz İkinci Vətən müharibəsində də gördük ki, gənclərin necə qəhrəmancasına dövlətimizi, vətənimizi qoruyurlar, milli mənəvi dəyərlərimizi qoruyurlar. Mən çox danışa bilərəm, amma mən istəyərdim ki, Həsən müəllimə sözü verim, Həsən müəllim salamlasın sizi. Gəlin. Hasanlı Dövlət Regional Kolleci müəllimi İsmailov Həsən müəllim. Hamınızı salamlayıram. Mən də ilk növbədə qadınlar deyəndə, qadınlar bizim analarımızdır, bacılarımızdır. Biz düzdür, nəinki dövlət, nəinki ailədə də, dövlətdə də həmişə qadınlara dəstək olurlar. Hamınıza uğurlar arzulayıram. Bu qədər. Bir də sözü verək müəllimə, mən də təqdir edəcəm. Dəyərli işçilər, salamlayıram. Dövlət Məşğul Agentliyi Lənkəran Regional Məşğulluq Filialı Masallar Haqqında şöbəsinə əməkdaşı Fəriz Şəmərzadə. Mən bildirmək istərdim ki, burada çox gözəl tədbir keçiriləcək. Həqiqətən də bu tənha qadınlarla iş, tənha şəxslərlə iş önəmli bir mövzudur. Bizim də Məşğulluq Agentliyi olaraq bildiyiniz kimi, yəni ki, bəziləriniz bilir, işsiz və iş axtaran şəxslərlə olan fəaliyyətlərimizdən. Bizim işimiz işsiz və iş axtaran şəxslərlə deyil, sırf həm onlarla, həm də işə götürən müəssisələrlə onları əmək bazarında tarazlamaq üçün olan fəaliyyətlərimizdir. İşsiz şəxslər üçün, burada kollec tələbələrindən burada iştirak edənlər var. Siz artıq kolleci bitirdikdə bizə müraciət edərək bizim aktiv məşğul tədbirlərinə iştirak edə bilərsiniz. Bunlar nədən ibarətdir? Peşə kursları var bizdə, birgə maliyyələşmə var, özlü məşğulluq proqramları var. Burada tədbirdə iştirak edənlərdən bizim özlü məşğulluq proqramına müraciət etmiş vətəndaşlarımız olmalı səhvələrimizə. Bu önəmli bir fəaliyyətdir, nə mənada deyim. Sizin hər hansısa bir sahədə bacarığınız varsa, gəlib, misal üçün deyə bilərəm, dərzini imkan üçün. Siz gəlib bizə müraciət edib, uyğun olduğunuz müddət ərzində avadanlığı alıb, öz biznesinizi yarada bilmə imkanınız var. Və bizim haradasa bir 40-45 fəaliyyət növü üzrə aktiv zərflərimiz mövcuddur. Bunlar haqqında ətraflı məlumatı gəlib bizdən ala bilərsiniz. Burada sözü çox uzatmaq istəmirəm. Məndə də nəsə sualınız varsa, tədbir boyunca və ya tədbirdən sonra idarəmizin də yerin, yəqin ki, biz Xətai Parkında yerləşir. Burada da bildirə bilərsiniz, gəlib özəlliklə bildirə bilərsiniz. Təşəkkür ederim. Nəsə sualınız varsa, buyura bilərsiniz. Sağ olun, Mən elə hesab edirəm ki, Fərid müəllim, bizim iştirakçıların sonunda çox suallar olacaq sizə. Yəni, məşğulluq ən son dönəmdə ən populyardır. Məşğulluq dövlətin diqqət elədiyi ən, demək olar ki, öndə gedən işdir. Çünki dövlət tərəfindən vəsait yorulub və bu vətəndaşların inkişafı üçün, inteqrasiyası üçün çox böyük dəstək göstərirlər. Gənclərimizə, xanımlarımıza əsasən də. Fərid müəllim də qeyd elədiyi kimi, bəli, müraciət edib, siz kurslarda iştirak edə bilərsiniz və yaxud da müraciət edə bilərsiniz, hər hansı bir işinizdə onlar dəstək göstərə bilər. Dövlət tərəfindən dəstək var. Yəni, ancaq onu siz müraciət elədikdən sonra onlar sizə kömək göstərə bilərlər. Nə üçün? Çünki bəzən insanlar var ki, deyirlər ki, bizə heç kim dəstək olmadı. Yəni, mən evdə oturum, kiminsə məndən xəbərli olsun və mənə dəstək göstərsin. Elə bir şey yoxdur. Mənə elə gəlir ki, siz ağıllı, inkişaf eləmiş. Mən Masallı rayonu üzrə bir çox insanlarla
hadisələrdə söhbət edilir. Gördüm ki, bəli, doğrudan da çox inkişaf etmiş bir rayondur, şəhərdir və vətəndaşları da çox səmimi, istiqamlı vətəndaşdır və eyni zamanda savadlılıq burada inkişaf edir. Görürəm, çox fəal qadınlarımız var, çox fəal qızlarımız var. Həmçinin onlar demək olar ki, istəyirlər ki, hər bir işlə məşğul olsunlar ki, bir tövbə versinlər ailələrinə. Biz, məsələn, İsmailiyada, Şamaxıda, Qəbələ, bir çox rayonlarda belə tədbirlər bitmişik və bizim tədbirlərimizdən sonra bu qadınlar bizdən əlaqə saxlayırlar. Hə, bizim həyatımızda bir dönüş nöqtəsi oldu. Sizin tədbirinizdən sonra biz getdik məşğullar müraciət etdik və avadanlıq aldıq. Belə bir kiçik də olsa bir sehv yaratdıq. Məsələn, pişinti məhsulları. Bu pişinti məhsullarını mən evdə pişirirdim və kiçik bir dəstək göstərirdim ailəmə. Amma indi məşğulluğa müraciət elədikdən sonra mən kiçik bir sehv yaratdım. Hətta özümə işçi də götürdüm və bu işçi ilə mən daha çox işlədirəm, daha çox qazanc əldə edirəm. Instagram səhifələri var özlərinin. Instagram onlayn satışlar keçirdilər. Yəni bu çox gözəl bir işdir. Həm özünüzün inkişafınız üçün, həm ailənizə bir qatqıda olarsınız. Həm də bilirsiniz, qadın qazanc əldə edəndə müstəqil olur. Qadın qazanc əldə edəndə heç kimdən asılı olur. Erkək nikahların qarşısını almaq istəyirsiniz. Nəyə görə? Ona görə ki, o erkək nikahlar nəyə görə eləyirlər? Yəni bu qızlar niyə erkək məcbur edir ki, ailə qoysunlar? Ona görə ki, onlar heç bir işlə məşğul olmurlar. Təhsil almaq istəmirlər, heç bir işlə məşğul olmaq istəmirlər. Ona görə də ailələr düşünürlər ki, hə, nikah bağlasa bu gələcəyi parlaq olacaq. Yox, belə deyil. Siz gələcəkdə öz övladlarınıza nümunə olmalısınız. Özünüz bilirsiniz ki, övlad hər zaman anaya bənzəyir. Oğlanlarımıza biz həmişə tövsiyə edirik ki, ali təhsilli və yaxud da təhsilli, sabahlı qadınlarla evlənsin. Niyə? Ona görə ki, gələcəkdə onların övladları da anası kimi təhsilli olsun. Siz öz üzərinizə çalışmalısınız, özünüzü inkişaf etməlisiniz. Mən bu haqda çox danışa bilərəm, amma bizim bu sahədə profesional, yenə qeyd elədiyim kimi, xaricdə təhsil almış, biz mütəxəssisimiz var, təlimçimiz var, Anar Həsənov. Gəlin alqışlayaq ona. Sözünü təqdim edə bilərsiniz, yəni hansı peşəyə oxuyursunuz, ya hansı peşəyə sahibsiniz? Adınızı təqdim edirsiniz, adı soyadınız? Şəhbazzadə Samida. Siz oxuyursunuz, yoxsa? Oxuyuram, məktəbə qədər. Məktəbə qədər təhsil? 3-cü kurs. 3-cü kurs. Təşəkkür ederim. Çıxaq siz? Mən Cəvahirli, Masal Regional Kollecində oxuyuram. Məktəbə qədər təhsil. Ali təhsilim yoxdur, evdə şirniyyat pişirib. Amma təhsil almışsınız da, şirniyyatla bağlı. Şirniyyatla yox, təhsil almışım, özüm yuxarı. Siz özü öyrənmişsiniz? Özüm öyrənmişəm, pişirib satıyorum. Online, yəni videolarla? Online, istəyən olunca, kasseranlıq elə. Hə, anladım. Mənim təhsil var, ali təhsilim yoxdur, dərzi yanında çox yetişdim. Siz də öz sahibkarlıq fəaliyyətini başlamaq istəyirsiniz? Şkoluna müraciət etmişəm, növbədəyəm. Okey, super. Başqa kimsə? Söz yaza bilərik, o insanların marağını cəlb edə bilər. Ya hansısa bir şəkil vura bilərik, o insanlar da marağını cəlb edib satışa daha çox getməsi üçün. Amma necə bilə bilərik ki, nə şəkil vuraq, dizayn necə dəyişdirək? Məsələn, deyək ki, uşaq köynəkləri üzərindədir. Ən çox gedən, məsələn, uşaqlar ən çox hansı multfilmləri, nə bilim, hansı xarakterləri çox sevirlərsə, məsələn, onun şəklini vura bilərik. Köynəyi tikdiniz, stiker vurur, onu necə təkmilləşdirmək olar? Onu sosial şəbəkələrdə, məsələn, tikdiyimiz, məsələn, deyim ki, köynəkdir və yaxud da başqa bir şeylərdir, onları paylaşaraq, reklam qoyaraq. Amma qeyri-dizaynla da eləyə bilərsiniz. Bir köynəyin qolu bir uzun olur, bir qısa olur, üstündə bir başqa formalar olur. Yəni, bunun təcə siz dediyiniz ki, marketing innovasiyası deyil də, malın özünün innovasiyası da ola bilər, düzdürmü? Yəni, siz seçilə bilərsiniz onlarla. Sonra, ikinci, sizcə bu insanların hansı problemi həll edir? Yəni, sizin köynəyiniz hansı problemi həll edir insanlar? Yəni, hər kəs nəyisə alır ki, hansısa problemi həll etsin. Sizcə geyim hansı problemi həll edir? Necə deyim, geyimlərin də növləri var. Sonra necə deyim, yay üçün var, qış üçün var. O da ki, necə deyim, geyim tələbatını ödəmək üçün, yəni onu alırlar üçün.
Məşğulluq idarəsindən avadanlıq almışam. Sahibkarım, vergi ödəyirəm, bir şeylər. Evet. Amma bir diplomum yoxdur. Diplom almaq üçün məsələn peşə üzrə başa məsələn dərzi kursu ya da bir tibb bazada kursuna gedib oxumaq istəyirəm. Bu məsələn bunun avadanlığa bir maneçiliyi olarmı? Yox, əgər siz sahibkarlıq fəaliyyətlə məşğul olsunuzsa, yəni bu sahibkarlıq fəaliyyətinin əsas məqsədi ilə öyrənməkdir. Göründüyü kimi, mən belə başa düşdüm ki, məşğul idarələr gənclərimizə, xanımlarımıza dəstək göstərir hər zaman onların yanındadır. Dövlətimiz hər zaman hər bir gəncin, hər bir vətəndaşın yanında, harda olur. Yəni xarici dövlətlərimizdə yaşayır. Sizdə bir çətinlik olmuşsa, mən onu müşahidə etmişəm, həyatda görmüşəm. Dövlət hər zaman hər bir vətəndaşın yanındadır. Ona görə də heç vaxt çəkinməyin. İndi mən baxıram, bəzi qadınlarımız, bəzi xanımlarımız çəkinir. Deyirəm, sual verin, çəkinin. Yox, belədir. Çəkinmək lazım deyil. Sual verin, öyrənmək həmişə çalışın, öyrənin. Öyrənmək heç vaxt gec deyil. Oxumaq heç vaxt gec deyil. Bax, indi sizdə bu həvəsi görürəm mən ki, oxumaq istəyirsiniz, inkişaf eləmək istəyirsiniz. 5 ildən sonra biz sizlə görürsək, görəcəyik ki, siz nə qədər də inkişaf eləmişsiniz. Təhsillisiniz, inkişafdasınız, sosiallaşmışsınız. Siz bir digər qadınlarda nümunə olacaqsınız. Qadınlarımız, qızlarımız deyəcək, deməli, Nuray xanım, Nurayə xanım, bəli, 5 il bundan öncə yəni kiçik işlərlə məşğul olurdu, o qədər də sosiallaşmamışdı, amma 5 ildən sonra o nə qədər də inkişaf edir. Bəlkə də bir sahibkar olacaqsınız siz. Gələcəyin sahibkar, biznes leydici, biznes xanımı. Çox gözəl var. Abdullayeva Zeynəb, Masal Dövlət Regional Kollecində məktəbə qədər təhsil üzrə təhsil alıram. Bu qədər də belə, yəni maraqlı olan sahə deyil əslində. Sizin maraqlandığınız sahə hansı sahədir? Mənə maraqlıdır. Daha çox mühasibat, bank, elə. Deməli, mən belə başa düşdüm ki, Zeynəb xanımı ailədə məcbur ediblər, bu sahəni seçibdir. Amma onun mühasibatlıq əsas çox maraqlandığı mühasibat. Amma Zeynəb xanım, bir söz deyim sizə, mühasibatlıqla siz məşğul ola bilərsiniz. Yəni, həm paralel oxuyub, təhsil alıb, həm də mühasibatlıqla məşğul ola bilərsiniz. Bu, belə bir istək olduqdan sonra belə bir çətin məsələ deyil. Elə hədəf qoymuşsunuz qarşınıza? Bəli, əslində bir də hədəfiniz var. Gəlin, alqışlayaq. Xanım, siz... Mən dərzi yanında işləyirəm, köməkçi. Aha, İstəyirəm ki, gələcəkdə öz tikiş maşınlarım olsun, özüm işləyirəm, şəxsi işləyirəm. Aha, bunun üçün hansı adımları atmışsınız? Məşğulluğa müraciət eləmişəm. Növbədə. Məşğulluğa müraciət eləmişsiniz və özünüz üçün sex açmaq istəyirsiniz. Elə mi? Şəxsən fərdi olaraq məşğul olursunuz, amma gələcəkdə bir sex və öz işçiləriniz olur. İndi mən burada bir şey deyim də sizə, Allah mənim qeyd elədiyi ki, dünya məşğulları var ki, bu Coco Chanel, məsələn, Dior göstəribləri, ən məşğul adamlar ki, onlar yəni heç nədən başlayıblar və böyük bir indiyənə qədər, bu dövrə qədər dünyanın ən məşğul adam, ən məşğul dünyətləridir. Yəni, insan qarşısına hədəf qoyduqda, ona çatmaq üçün nə eləməlidir? Çalışmalıdır. Məsələn, mən qarşıma hədəf qoymuşum. Mən Bakı Dövlət Universitetinin kimya fakültəsini bitirmişdim. Öncədən kimyaçı olmaq istedim. Sonra gördüm ki, hüquqi bir dövlət yaradılır. Ondan sonra gedim, imtahan verdim. Yenidən hüquq fakültəsinə qəbul aldım. Hüquq fakültəsini bitirdim. Hüquqşünas oldum. Sonra gördüm, yox, inkişaf lazımdır. Gənclərlə əyaqlaşmaq lazımdır. İnkişafa doğru getmək lazımdır. Yenidən xaricdən yenə də hüquq üzrə yüksək lisansda təhsil alıram. Yəni, yekunlaşdırmaq, yekun vəziyyətindəyəm. Yəni, bitirmişəm, demək olar ki, diplomumu alacam. Yəni, hansı yaşda olursunuz, hansı vəziyyətdə olursunuz olun, heç vaxt hədəfinizdən şaşmayınız. Yəni, heç vaxt kimə görəsə, məsələn, bizdə bəzən deyirlər, qonşu belə dedi, qohum belə dedi və ya qonşu pis baxar bizə. Qohumlarımız deyər ki, hə, bu qadın getdi,
məsələn, oxudu. Mən dünən Masallı rayon üzrə bir gəzintiyə çıxdım. Yəni, insanlarla bir söhbət eləmək istədim, xanımlarla da əsasən də. Xanımlar deyirlər ki, hə, bizdə tək gəzəndə pis baxırlar. Mən deyirəm, niyə pis baxırlar? Bir söz yarar. Mən də sözün düzü bu məsələ məni çox narahat elədi ki, nəyə görə söz yaranır? Əgər ağlı başında, təsirli, işgüzar bir xanımdırsa, bunun haqqında niyə söz yaranır? Bunu biz yaradıq. Yəni biz deyəndə, yəni bu rayonda yaşayan insanları nəzərdə tuturlar. Nəyə görə yaradırlar? İnsanların o sərhədləri var, o sərhəddən çıxmaq istəyirlər, o sərhəddən çıxmaq istəyirlər. Bəlkə inkişaf edir, bəlkə qabağa gedir. Yox, olmaz. Əsasən də bu bəylərimiz inciməsinlər, bəylərimizdən asılıdır. Bəylərimiz, məsələn, bir xanım var burada, onun yoldaşı gətirib qoyub, gənc xanım, mən yoldaşımı gəlib götürəcəm. Yoldaşım burada doğulub, böyüyüb. Sənin yoldaşın olana qədər, yəni bu həyatı yaşayıb bu qadın. Düzdür? 18 yaşı deyək, elə 20 yaş deyək. Yəni, anasının valideynlərin yanında bu həyatı yaşayır, təhsil alır, məktəbə gedir. Yəni, bu qadın bu cəmiyyətin içində böyüyübsə, indiyənə görə buna bir söz deyilməyibsə və ya da bu heç bir işlə məşğul olmayıbsa, sən bunu göz qabağında olursa, sən niyə bunu belə sıxmaq istəyirsən? Belə şeylərin qarşısını almaq lazımdır. İnkişaf istəyirsinizsə, siz qadınlarda çox şey yapın. Bilirsiniz, cəmiyyətin əsas öcəyi nədir? Ailə, düzdür. Dövlətdə həmişə ailəni himayəsi altına alır. Bizim konstitusiyamızda da var ki, dövlət ailəni himayəsində saxlayır. Valideynlər də uşaqların tərbiyəsində cavabdehdir. Və eyni zamanda dövlət də buna nəzarət edir ki, hə, valideyn necə uşaqlarına tərbiyə verir. Çünki biz hər birimiz doğulmuş o uşaqlardan məhsulda bir şəxs. Biz vətəndaş cəmiyyəti olaraq, məsələn, dövlət işçiləri o dövlət tərəfindən, onlar dövlətin nümayəndələridir. Məsələn, məşğulluq nümayəndəsi və təhsil nazirliyin, təhsil şöbələrinin nümayəndəsi. Biz hər birimiz o vətəndaşı əhatə eləməliyik, qorumalıyıq. Onun hüquqlarının tapdalanmasına icazə verməməliyik. Bundan başqa siz özünüz öz hüquqlarınızı bilməlisiniz. Hüquqlarınızı bilməsəniz, əlbəttə ki, gəlib sizi sıxacaqlar da, sizin hüquqlarınızı tapdalayacaqlar da. Bəzən elə oldu ki, qadınlarımız evdə şiddət görürlər. Amma onu heç kimə açıqlaya bilmirlər. Çəkinirlər, qorxurlar. Yox, belə olmamalıdır. Bəli, özünüzü təqdim edin. Mustafa Şəlayə. Aha. Masallı Regional Dövlət Kollecində məktəbə qədər təhsil üzrə təhsil alıram. Əslində universitet oxumaq istəyirdim. Hazırlaşırdım da, sonra kollecə qəbul olmuşdum. Zaten uşaqlıqdan müəllim olmaq istəyirdim, onsuz da. Sadəcə bağça müəlliməsi olmaq istəmirdim. Tarix, coğrafiya ya da ibtidai müəlliməsi olmaq istəyirdim. İnşallah buradan sonra bu illəri imtahan verəcəm. İnşallah olar. Onsuz da müəllim olmaq istəyirdim, amma bağça müəlliməsi yox. Amma yenidən sevirəm. Çox gözəl. Şəlayə xanım, mən elə bilirəm ki, ilhası siz universitetə qəbul ala bilərsiniz. Çünki deməli, prezidentimizin son fərmanlarından biridir ki, kolleclərdə təhsil, texnikumda, kollecdə təhsil alan tələbələrimiz imtahansız universitetlərə qəbul ala bilərlər. Yəni, bu çox gözəl haldır. Yəni, dövlətin sizin üçün o qədər gözəl şərait yaradır ki, bu şəraitdən siz faydalanın və inkişaf edin. Doğrudan da, yəni, çox gözəl bir haldır. Hə, çox sağ olun Şəlayə xanım. İndi isə biz burada seminarda iştirak edən gənclərimizə, gənc xanımlarımıza seminarda iştirak etdikləri üçün sertifikatlarla təqdim eləmək istəyirik. İndi tədbirimizin ikinci hissəsi başlasın.